koronavirus tacını çıxarırmı? Gələcəyin təhsili bugünkindən fərqli şəkildə tərtib ediləcək. 10 kilometr gəzirəm. O hardasa 20 min addım deməkdir, bilirsiniz onu. Hər yerə piyada gedirəm. Süni süddən hazırlanmış peynirlər də satışda var təbii adından. İçində yazmırlar nə yağıdır. Yazır bitki yağı. Roller toyuqlarına vururlar o maddəni ki, kənd çolpası adının altında satsınlar. Tam səmimi deyim sizə, sarımsağı uduram. Qoxusunun çıxarılmasını üstünlük verərdim. Dədə-baba qaydası bizim bildiyimiz immunitet üçün dağ balı. Son 5-10 ili nəzərə alanda xəstə uşaqların sayı artıb. Sponsorlar: Minbərəkət, Halal Neymət, Z-Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.